Prezident İlham Əliyev dekabrın 14-də Brüsselə səfər edəcək. Bu barədə NATO-nun rəsmi saytı məlumat yayıb. Bildirilib ki, dövlət başçısı Şimali Atlantik Şuranın iclasında iştirak edəcək. Prezident İlham Əliyev səfər çərçivəsində NATO-nun baş katibi Jens Stoltenberglə də görüşəcək. Dövlət başçısının Brüsseldə Avropa İttifaqı Şurasının prezidenti Charles Michel və Ermənistanın başnaziri Nikol Paşinyanla üç tərəfli görüşü keçiriləcək. Əvvəlcə Prezident İlham Əliyevlə Charles Michel arasında iki tərəfli görüş olacaq. Avropa İttifaqı Şurasının prezidenti daha sonra Paşinyanla danışıqlar aparacaq. Bundan sonra liderler arasında üç tərəfli görüş keçiriləcək. Danışıqlar prosesində hansı məsələlər müzakirə edilə bilər, sujetimizdən biləcəksiniz. Yaxın zamanlarda Brüsseldə keçirilməsi gözlənilən zirvə görüşü hər kəsin diqqət mərkəzindədir. Avropa İttifaqının daha çox iqtisadi yönümlü təşkilat olduğunu nəzərə alsaq, görüşdə humanitar, nəqliyyat, kommunikasiya məsələlərinin müzakirə olunacağı gözlənilir. Mütəxəssislərin fikrincə, burada digər bir məqam da son vaxtlar ermənilərin Kəlbəcər istiqamətində həyata keçirdikləri təxribatlarla bağlı məsələyə Avropa İttifaqının istəyinə uyğun olaraq Minsk qrupunu cəlb etmək məqsədi güdür. Təbii ki, Azərbaycan rəhbərliyi də artıq müharibənin bitdiyini və atəşkəsə Rusiya, Türkiyə Birgə Monitoring Mərkəzinin nəzarət etdiyini qeyd edərək Minsk qrupuna ehtiyac olmadığını bildirir. Siyasi şərhçi Sabir Məmmədli deyir ki, görüşdə Ermənistan tərəfi Azərbaycandan 44 günlük müharibədən sonra saxlanılmış terrorçu qruplaşmasını geri istəyəcək. Təbii ki, bunun qarşılığında Azərbaycan tərəfinin də kifayət qədər istəkləri olacaq. Birinci Qarabağ müharibəsində hətta Azərbaycanın 4000 hərbiçi və mülki şəxslər haqqında indiyənədək Ermənistan heç bir məlumat vermir və bunlar itkin hesab olunur və Azərbaycanda bu məsələni gündəmə gətirməlidir. Eyni zamanda Ermənistan tərəfi kommunikasiya məsələsini gündəmə gətirəcək. Azərbaycanın da burada ciddi formada deyiləsi sözü var. Çünki kommunikasiya hər tərəfdən açılmalıdır. Həm Ermənistana sərf olan kommunikasiya xəttləri eyni zamanda Ağdam-Kəlbəcər, Ağdam-Şuşa, Ağdam deməli Xankəndi istiqamətində Ağdərə Kəlbəcər istiqamətində demək kommunikasiya xəttləri açılmalıdır. Siyasi şərhçilər onu da qeyd edir ki, bu görüşün məqsədlərindən biri də məsələnin təkcə Rusiya üzərindən həll olunması deyil, eyni zamanda Qərbin də proseslərə qoşulmasına cəhd oluna bilər. Sərhədlərin delimitasiya demarkasiyasının aparılması ilə bağlı da bir müzakirələrin olacağı gözlənilir, amma ilkin olaraq burada bir tərəflərin, yəni Avropa Birliyinin rəhbərlərinin bir belə deyək də iştirakı ilə bir yeni bir danışıq formatının yaradılması hesab edirəm ki, nəzərdə tutulubdur və bundan sonraki mərhələdə isə artıq hesab edirəm bəlkə də Avropa Birliyi bir atəşkəsin qorunması ilə bağlı və yaxud da ki, sülh prosesinə gedən bir yol varsa, həmin yolu hansı forma dəyərləndirmək lazımdır, o məsələlərin müzakirəsini apara bilər Azərbaycan və Ermənistan rəhbərliyi ilə. Hər zaman danışıqlar prosesinə hazır olan və məsələlərin həllinə yönəlik siyasət həyata keçirən Azərbaycan zirvə görüşündə də post-münaqişə reallıqlarını yenidən dünyaya çatdıracaq.